Salam əziz tələbələr, hər birinizi DeepiFi kursundan xoş gördük. Bugünkü sessiyada bir özüm haqqında məlumat vermək istəyirəm sizə. Həmçinin də DeepiFi-a ilkin olaraq girişə toxunarsıq bugünkü sessiyamızda. Daha sonraki dərslərdə isə yavaş-yavaş artıq DeepiFi kursunun dərinliklərinə doğru gedərsik. Gəlin hal-hazırda ilkin olaraq özüm haqqında birinci sizə məlumat verim. Yəqin ki, bir çoxunuz tanıyırsınız məni. İlkin olaraq baxaq. Daha sonra isə DeepiFi-a giriş eləyək. Növbəti dərslərdə də inşallah davam eləyərik DeepiFi kursumuzdan. Deməli, adım Simnar, soyadım Paşazadə. Özüm ACC memberam. 2019-cu ildə ACC member oldum. Özüm hal-hazırda Davud Mamedov MMC şirkətində senior consultant olaraq çalışıram. ACC haqqında, ACC ümumiyyətlə sertifikatlarında bəzi uğurlarım var idi. Məsələn, 3 dəfə Azərbaycan birincisi olmuşdum. Bir dəfədə ən yüksək dünyada nəticəm dünya dördüncüsü olmuşdum. Köhnə P7 yeni AAA paperında. Hal-hazırda da ACC-yi bitirdikdən sonra CFA sertifikatında davam edirəm. CFA Level 1-ı bitirmişəm. Artıq Level 2 və Level 3-ü verməyə planlaşdırıram. Və hal-hazırda ACC üzrə təlimlərlə davam edirəm. Təlimçi olaraq davam edirəm. ACC üzrə FA təlimi, yəni köhnə F3 adlandırdıq biz bu təlimi. F7, hal-hazırda FR təlimi, F8 AA təlimi və SBR təlimlərini verirəm hal-hazırda. İnşallah sizlə də DeepiFi təlimində bir yerdə olacaq. Özüm haqqında bu qədər. Gəlin, istəyirsiniz birinci DeepiFi ümumi overview eləyək. Yəni, bu DeepiFi bizim nə işimizə yarayacaq? Ümumiyyətlə, apply eləmək üçün hansı tipli sənədlər bizə lazımdır? Necə olsa apply eləyə bilirik? İmtihan özü neçə saatdən ibarətdir? Necə olacaq structure-ı? O barəsində məlumat əldə edirik. Birinci, deməli, başlayaq overview-dən. Ümumiyyətlə, DeepiFi paperında nədən bəhs olunur? Deməli, DeepiFi burada yazıldığı kimi nədir? Finance professional-lar üçün qualification. Yəni, tutaq ki, siz neçə də təcrübəniz var, düzdür. Amma özünüzü, məsələn, CV-də yazanda necə göstərəsiniz? Bir qualified hələ ki, işçi kimi görünmürsünüz. Necə eləyək ki, məsələn, bizim CV-mizi oxuyan da, yəni bizim tutaq ki, profilimizə baxan da bilsin ki, biz artıq qualified bir employee-yik. Yəni, artıq mən financial reporting standartı bilirəm. Necə göstərim onlara? Onları göstərmək üçün ən yaxşısı nədir? Sertifikat almaq. Ən yaxşı sertifikatda hazırda nədir? Sırf financial reporting üzrə DeepiFi sertifikatı. İndi bu DeepiFi sertifikatında bizim bəhs eləyəcəyimiz əsas hissələr nədir? Bir, əgər yəqin ki, DeepiFi-a hazırlaşanlar arasında F3-ü verənlər olacaq böyük ehtimalla. Deməli, F3-də də bildiyimiz üzərə bu bizim öyrənəcəyimiz Financial Reporting Standards. Düzdür, birinci DeepiFi-nin açılışı nədir? Diploma in International Financial Reporting Standards. Düzdür, International Financial Reporting. DeepiFi adlandırdığımız. Düzdür, burada biz nəyə baxarsıq əsas? Standartlara. Yəni, maliyyə hesabatlarının hazırlanması standartlarına. Həmin standartlar da, F3-də də yəqin ki, bilirsiniz, rule-based və ya principle-based approach-a biz bölündük. Bizim IFRS principle-based approach əsaslanır. Və burada da ən əsas bütün prinsiplərin, bütün daha doğrusu standartların əsaslandırdığı müəyyən bir prinsiplər var. Birinci biz öyrənəcəyik bu prinsiplər nələrdir, conceptual framework-dən. Ondan sonra həmin prinsiplərin əsasında yaranan standartları və o standartların financial statement-larda necə əks olunmalı? Financial statement-lar tərtib eləyəndə standartlar necə riayət eləmək lazımdır? Necə tətbiq eləmək lazımdır? Onları üstə gəlinsin. Hər bir standartın da təbii ki, mütləq nəyi olmalıdır? Disclosure not olmalıdır. Düzdür, disclosure notlarda artıq burada nəzər yetirəsik. Və group financial statement, biz bunları həmçinin consolidated financial statement da deyirik. F3 verənlər varsa, orada initial, yəni simple consolidated financial statementlarından bəhs olunurdu. Hansı ki, financial position və profit or loss var idi orada. Və associate yox idi, sadəcə ora subsidiary var idi. F7-də əgər verilib DeepiFi-a gələnlər varsa, işləri daha rahat olacaq. Niyə? Çünki associate-i də gördülər. SBR-ı verib DeepiFi-a gələn olmayacaq təbii ki, çünki artıq SBR-ı çatmışsınızsa, deməli, AC membership-ə doğru gedirsiniz. Ona görə sizə artıq DeepiFi lazım deyil. Yaxşı, ona görə, yəni F7 verib artıq DeepiFi-a siz gəlmişsinizsə, həm subsidiary-ni görmüşsünüz, həm də associate-i görmüşsünüz consolidated-də. Bir dənə bizim əlavə görəcəyimiz nədir? Burada joint arrangement-ımız var. Yəni joint venture və ya joint arrangement dediyimiz hissələr olacaq, joint operation dediyimiz. Onlar bizim üçün yenilik olacaq. Əgər F7-dən gəlmişsə təbii ki. Və bir şey yadda saxlayaq ki, consolidated cash flow statement out of scope. Yəni ona biz DeepiFi-da baxmırıq. Bu initial overview, yəni nə öyrənəsik olardı.
Gəlin indi diskas eləyək görək, kimlər üçündür bu? Ümumiyyətlə, yəni qıraqdan eşidib gəlmişik, düzdür, hə, hamı deep IFR verir. Ümumiyyətlə, bizim üçündürmü, yoxsa yox? Yəni, bizə bir faydası olacaqmı, yoxsa yox? Deməli, deep IFR, burada yazılı kimi, əgər biz accountant və ya auditor üzr olaraq çalışırıqsa, auditor üzrə çalışırıqsa, onda həqiqətən də bu diploma bizim üçündür. Və bir dənə burada diqqətli nəyə olaq? Qualified. Qualified. Yəni, nə deməkdir? Hər yerindən duran, məsələn, durub deep IFR sertifikatına apply edə bilməz. Onun üçün müəyyən şərtlər var. O şərtlərindən birincisi, siz qualified olmalısınız. Amma nə nöqtəyə nəzərindən national olaraq qualified olmaqdan söhbət gedir. Çünki əvvəldə də mən dedim, baxı ki, deep IFR bizi qualifikasiyamızdır, qualified olmamızı sübut edir. Deyəcəksiniz, qualified elə deep IFR edirsə, mən necə qualified olub, təzdən deep IFR-da qualified ola bilərəm, düzdür. Yalnız burada deep IFR-ın tələbi nədir? National olaraq siz görəsən qualified employee sayılırsınız, yoxsa yox? Nədir o, biraz da izah eləyəcəm sizə. Yaxşı, əsas, əgər accountant və ya auditor olaraq biz çalışırıqsa, onda deep IFR bizim üçün ən yaxşı tullardan biridir. Yaxşı, how it works? Yəni, necədir görəsən imtihanın dizaynı, neçə markı yığsam imtihandan çəkə bilərəm? Deməli, deep IFR nədir? 3-hour written exam, 3 saatlik examdir. 3 saatdan ibarətdir. İldə 2 dəfə keçirilir. İldə 2 dəfə olur. June və December sessionlarında olur. Deməli, birazdan toxunacam o məsələyə. June 2020 session, deep IFR-ın June sessionı postpone olundu, yəni təxirə salındı bu koronavirusa görə. Ona görə o müvəqqəti olaraq keçirildi September sessionlar. Yəni September və December sessionlar olacaq bu il. Amma növbəti ildən yenə də June və December olaraq indi 2 dəfə davam edəcək. Pass markımız 50%-dir. Yəni biz 50%-ə yığdıqsa artıq bizim üçün passdir. Çox adam fikirləşir 51-i yığmaq, yəni 50 plus yox, 50-nin özü də bizim üçün pass markdır. Və application online-dir. Yəni istədiyimiz vaxt imtahana apply edə bilərik, amma imtahanın özü written exam-dir. Yaxşı, bu yaddan çıxmasın. İndi biraz daha dərininə gedək. Görəsən, bu imtahanın markı bəs necədir? Yaxşı, bildik ki 100 markdır. Bəs 100 mark necə split olunur? Deməli, deep IFR deyir ki, 3 hour and 15 minute written exam-dir. Baxın, bayaq dedik ki, 3 saatlıqdır. Burada 15 minute nə üzrədir? Bizdə 15 dəqiqə imkan verirlər ki, sualları oxuyaq. Çünki orada suallar statement formasında gəldiyinə görə və case-lər çox böyük olduğuna görə, yəni oxumağa vaxt gedir. 3 saat sırf bizim həll eləməyimizədir, 15 dəqiqə amma sırf oxumamızadır. Yaxşı, ümumi toplasaq 3 saat 15 dəqiqə. Əgər gələcəkdə deep IFR online examə keçsə, onda artıq sizin 15 dəqiqənizi yığışdıracaqlar, qalacaq 3 saat. Məsələn, HCC-in də əvvəl P paperları və F paperları, F-dən də gələndə aşaq, köhnə F paperları, paper base olanda 3 saat 15 dəqiqə vaxt ayrılırdı, 15 dəqiqə readingə ayrılırdı. Və amma artıq computer base examə keçdikdən sonra, birisiz də F5-dən F9-a qədər Azərbaycanda da artıq computer base-dir. Artıq orada 3 saat examdir, yəni 15 dəqiqə artıq yoxdur. Yaxşı, indi bayaq dediyimiz kimi 50% or above, yəni 50%-in özü də bizim üçün pass markdır və yaxud above, yəni daha çox da yığsaq imtahandan keçmiş sayılır. İmtahan bayaq dediyimiz kimi idi 2 dəfə, June və December sessionlarında həyata keçirilir. Deməli, imtahanın özü 2 dənə sectiona bölünür. Hərəsi fərqi-fərqi suallardan və fərqi-fərqi standartlardan ibarətdir. Hansı sectionda hansı standart daha çox düşür, nələr düşəcək, onu mən növbəti sessiyada, yəni artıq deep IFR paperına giriş yəni və ilk chapterımızda daha detallı danışacağım. İndi overview olduğuna görə ümumi danışacağım. Deməli, paperımız 2 dənə sectiona bölünür. Section A və Section B. Section A-miz 25 ballıq sualdan ibarətdir və daha çox consolidated financial statement burada düşür. Və 25 markımız buradan gəlir. Dediyimiz kimi bir sual və 25 mark. Təbii ki, 25 mark, məsələn, belə bir sual yarana bilər ki, beynimizdə. Görəsən, məsələn, düz yazdım 25 bal, səhv yazdım 0 baldır mı? Xeyr, belə deyil təbii ki. 25 balın özü də müəyyən bəndlərə split olur və fərqi-fərqi bəndlərindən balınızı yığırsınız. Section B amma 3 dənə fərqi sual və hər sualda 25 markdan ibarətdir. Deep IFR-ın əvvəlki dizaynlarında optional suallar var idi. Məsələn, özünüz seçirdi, hansı sualı yazasınız. Artıq optional sualları yığışdırıblar, bütün suallar compulsory-dir. Yaxşı, 3 dənə sual, hərəsi 25 bal. Ümumi 75 balımız da buradan gəlir və sonda nəyi tamamlayırıq? 100 marka tamamlayırıq. Bu 25 marklıq suallar hardan gəlir? İstənilən standartdan gələ bilər. İstənilən standart. Ona görə, məsələn, çox uşaq belə eləyir ki, paperlara baxır. Biz də past paperlara olur axı, düzdür, əvvəlki sessionların. Məsələn, deyir ki, IFRS 9 axırıncı examda gəlir, böyük ehtimal digər examda yoxdur. Belə bir şey yoxdur.
Yəni examiner özü də deyir ki, elə bir standartlar var ki, onlar arxa-arxaya düşə bilər. Ona görə hər hansı bir standartı boş bıraxıb digərini oxumaq olmaz. Yaxşı, hər bir standartın düşmə ehtimalı var. Yaxşı, bəs exam date-lər, demişdim sizə daha detallı danışacağım. Deməli, exam date-lər, demişdik, normalda June və December session-larında olur. Bu ilin ilk session-ı June 2020-də olmalıydı, amma dünyada yayılan bu COVID-19 coronavirus pandemiyasına əsasən onu postpone elədilər, yəni təxirə saldılar və həmin imtihan artıq 11 sentyabr 2020-ci ildə keçiriləcək. Yəni 3 ay təxirə saldılar. Eyni formada nə içi DeepiFire, həmçinin F və P paperlarında təxirə saldılar sentyabr session-ına. Amma bəzi imtihanları, bəzi F imtihanları və P imtihanlarını July session, yəni ilk dəfə də isə idi July session keçirilir. Orada initial sınaq xarakteri olaraq orada görəsik July-da. Deməli, indi sual çıxa bilər ki, biz əgər yeni qeydiyyatdan keçmək istəyiriksə DeepiFire-a, ümumiyyətlə, June session-la, yəni June session-da dedik ki, təxirə salındı September session-la, qeydiyyatdan keçib çatdıra bilərikmi, imtihana girə bilərikmi, yoxsa yox. Deməli, HCC burada nə deyir? Deyir ki, sizin September session imtihana girə bilməyiniz üçün öz sənədlərinizi 13 iyul 2020-ci tarixinə qədər mütləq bitirməz. Yəni, application həmin tarixə qədər bitməlidir ki, siz imtihanda book eləyib, sentyabr session-da da imtihana girə biləsiniz. Yaxşı, amma December session üçün o yenə öz qaydasında qalır. İndi baxaq, əsas məsələ, hamının maraqlı olduğu məsələ, exam fees. Görürsən, nə qədər ödəməliyik? Deməli, bayaq dediyimiz kimi, ilkin olaraq DeepiFire üçün apply eləmək lazımdır, application formu doldurmaq lazımdır. Onun üçün biz də bilirik ki, initial registration fee ödəmək lazımdır. Nə qədər də Azərbaycanda 40 funt sterlingdir initial registration fee. Ondan sonra imtihan fee-miz, gəlin bura baxsaq, deməli imtihan fee-si. Burada June 2020 entry-si var. Düzdür, nə qədədir? Hələ ki, December session entry-si açılmayıb. Ona görə yalnız June session-da qeydiyyatdan keçə bilərik. Burada görürsünüz, 13 aprel 2020 yazıb, amma coronavirus-a görə onu artıq may ayına qədər uzadıblar vaxtını. Deməli, June 2020 entry-si nə qədərdir bizdə? 120 funt sterlingdir for English language. Yəni, ingilis dilində DeepiFire vermək istəyirsinizsə, 120 funt sterlingdir. Yoxdur, sənəz ki, əgər mən Russian language DeepiFire vermək istəyirəmsə, onda Russian language üçün gərək 122 funt sterling verəsiz. Exam fee-lərimizdə bu qədər. İndi sual olur ki, application, bəs application necə doldurmaq lazımdır, hansı sənədlər lazımdır? Əgər bayaq dediyim kimi F3-dən gələnlər varsa, yəni ACC-in özündə qeydiyyatdan keçənlər varsa, onda biləcəklər hansı sənədlər vermək lazımdır. Yox, əgər ilkin olaraq siz DeepiFire-dan başlamışsınızsa, onda gəlin baxaq görək hansı sənədlər bizə lazımdır. Deməli, bir, şəxsiyyətinizi təsdiq edən sənəd, belə deyək. O, driver license da ola bilər, pasportunuz da ola bilər. Bu, birth certificate, yəni doğum haqqında şəhadətnamədə nəzərdə tutulur. Deməli, burada nə verə bilərsiniz? Əgər xarici pasportunuz varsa, super, çünki xarici pasportunuz özün ingilis dilində olur. Onu heç tərcümə etdirməmizə ehtiyac yoxdur. Amma əgər şəxsiyyət vəsiqəsini vermək istəyirsinizsə, onu gərək notarius qaydada ingilis dilində təsdiq etmək lazımdır. Sonra, official translations of any documents. Məsələn, diplomunuz var, düzdür. Tutaq ki, bəzi tələbələr ola bilər ki, exception almaq istəyirlər DeepiFire-dan. Hə, onu almaq olarmı? Bəzi transkript və ya bəzi universitetlərə verə bilərlər. Onun üçün bizə bəzi sənədlər lazımdır və yaxud qeydiyyatdan keçmək üçün tutaq ki, diplom upload eləmək lazımdır, transkript upload eləmək lazımdır. Onların hər birini yadda saxlayaq, mütləq şəkildə ingilis dilinə, notariusda təsdiq olunmuş formada mütləq upload eləmək lazımdır. Yaxşı, ingilis dili və notarius təsdiq mütləq olmalıdır. Sonra, work experience form. Deməli, ümumiyyətlə bir şey yadda saxlayaq ki, DeepiFire-a siz deməli, apply eləmək üçün 3 dənə əsas şərtimiz var. Deməli, dedik ki, əgər hər hansı bir sənəd, məsələn, transkript və ya diplomda onu upload eləmək istəyirsinizsə, onların mütləq şəkildə ingilis dilində tərcüməsi və notarius qaydada təsdiqi mütləq şəkildə lazımdır. Ondan sonra bizə lazımdır work experience formu doldurmaq, yazıb if applicable. Bu nə deməkdir? Deməli, hər, bayaq dediyim kimi, hər adam gəlib DeepiFire-dan qeydiyyatdan keçə bilməz. DeepiFire-da biz qeydiyyatdan keçmək üçün application kriteriyalar var. Nələrdir bunlar? Deməli, əgər, burada rahat bir üsul var, nədir? Əgər siz Azərbaycanda, yəni national body-dən söhbət gedir, qualified hesab olunursunuzsa, Azərbaycanda ACC tərəfindən qualified accountant və ya qualified auditor hesab olunan bir dənə body var, o da auditorla paltasıdır.
Yəni siz əgər auditor paltasında lisenziyanız varsa, onda DeepIFR apply edə bilərsiniz. Çox rahat, başqa heç nə ehtiyac yoxdur. Yəni neçə təcrübəniz var, belə bir şey heç nə ehtiyac yoxdur. Auditor paltasından lisenziyanız varsa rahat apply edə bilərsiniz. Əgər yoxdursa, çünki hər adam ora lisenziya ala bilmir, düzdür? Əgər yoxdursa, deməli yoxdursa əgər, gəl bura yazaq. If not qualified in national bodies. Deməli, əgər yerli orqanlarda mən qualified deyiləmsə, onda bəs DeepIFR-a görsən apply edə bilmərəmmi? Eləyə bilərsiniz. Əgər bu aşağıdakı şərtlərdən hər hansı birini ödəyirsinizsə, one of the following. Aşağıdakılardan hər hansı biri ödənilirsə, onda apply edə bilərsiniz. Nədir? 1. 2 years relevant accounting experience and the relevant degree. Nədir relevant degree? Deməli, 2 illik accounting experience-imiz olmalıdır. Bunu ora siz yazacaqsınız, məsələn, hansı şirkətdə çalışmışam. Hansı illərdə, hansı illə. Onlar məsələn araşdırma eləyə bilərlər, görürsən bu şirkət financial background olan şirkətdirmi, yoxsa yox. Yaxşı, relevant degree nədir? Deyir ki, əgər ACC qualification-ı, fərqi yoxdur, istəyir imtihan verin, istəyir exemption olsun. Applied knowledge imtihanları, nədir applied knowledge imtihanları? 1. AB imtihanı, hansı ki, bu köhnə biz buna F1 adlandırdıq, düzdür? 2. MA imtihanı. Biz köhnə olaraq bunu F2 adlandırdıq və FA imtihanı köhnə olaraq F3 adlanırdı əvvəllər, indi FA adlanır. Əgər bu üç paperı və üstə gəlinsin, burada nə yazıb? Corporate and Business Law, yəni yeni adı ilə LW imtihanı, köhnə adı ilə F4 adlanırdı. Əgər bu 4 imtihanı exception və imtihanın özünü vermişsinizsə və 2 illik experience-iniz varsa, onda apply edə bilərsiniz. Bu birinci şərtdir. Bunları yadda saxlayın. Bunlar ordur. Yaxşı, aşağıdakılardan hər hansı biri, bunların dördü de olmak var, yəni məcbur deyil. Sonra, 2-year relevant accounting experience, yenə də 2 illik experience, plus experience heç vaxt kifayət deyil 2 illik. Üstündə gəlinsin, ACCA Certificate in International Financial Reporting. Baxın, burada bir şey ayırmaq istəyirəm. Bir var Certification in International Financial Reporting, bir də var Diploma. Diploma in International Financial Reporting. Bunlar ikisi ayrı-ayrı şeylərdir. Certificate in IFR, yəni International Financial Reporting, bu biraz daha simple-dır. Yəni standartlar var, orada da eyni suallar soruşur, amma çox simple soruşur, yəni giriş xatirinədir sanki. DeepIFR amma təbii ki, onların tətbiqləri haqqındadır. Daha, yəni belə deyək, onların tətbiqlərini daha dərinlə öyrənirik DeepIFR-da. Deməli, bu da deyir ki, əgər siz 2 illik təcrübəniz varsa, üstə gəlinsin, certification-ınız varsa, International Financial Reporting sertifikatınız varsa, onu da onlayn bir imtihanda oradan keçirsiniz, oradan qeydiyyatdan keçib alırsınız bu sertifikatı. Varsa DeepIFR-a apply edə bilərsiniz. Ya bu varsa, or başqa nə görəsən? 3 years relevant accounting experience. Baxın, əvvəlkilər 2 il idi və 2 il təkcə experience kifayət deyildi bizə. Gərək onun yanında nəsə supporting evidence olsun. Məsələn, birinci də dedik ki, gərək ilk 4 dənə imtihanı keçək. Exception və ya özümüz verək, fərqi yoxdur. İkinci də dedik ki, gərək certificate verək. Onu bitirək. Üçüncü amma, ACC deyir ki, əgər sənin 3 illik relevant experience-iniz varsa, accounting və ya audit sahəsində, onda deyir ki, onun yanında supporting, yanında başqa evidence lazım deyil. 3 illik experience-iniz varsa, kifayətdir bu. Or, ACC affiliate status. Nədir ACC affiliate status, sizə deyim. Deməli, ACC bildiyiniz kimi 13 dənə exam-dən ibarətdir, düzdür. Təbii ki, təkcə 13 exam-i verib bitirmək, member olmaq üçün kifayət deyil. Member olmaq üçün EMP modulu var, Ethics and Professions modulu var. 30 saat aylıq təcrübəniz olmalıdır. Və bir dənə də PER requirements, yəni Practical Experience Requirement deyilən requirementlar var 9-dan, onu doldurmaq lazımdır. Amma affiliate olmaq üçün, yəni memberin artıq bir adımlığındayıq, yəni çox az qalıb. 13 dənə exam əgər biz bitirmişiksə, complete-disə 13 dənə exam, onda deməli siz sayılırsınız ACC-yə affiliate. Bu da deyir ki, əgər siz ACC-yə affiliate-sizsə, yəni artıq 13 exam-ı bitirmişsiniz, onda deyir ki, DeepIFR-a apply edə bilərsiniz. Amma ACC-yə affiliate-in durub DeepIFR-a verməyə məntiqlidirmi, mənə qalsa xeyir. Yəni, çünki ACC-yə member və DeepIFR var, member olmuşsunuz, o zaman member DeepIFR-dan daha üstün səviyyədir. Yaxşı, 13 exam bitirmişsinizsə artıq deməli cover edəmsiniz bütün DeepIFR paperlarını. Yaxşı, yəni siz ACC affiliate-sizsə heç kim gəlib, heç bir şirkət sizə gəlib deyə bilməz ki, get DeepIFR ver. Yəni o siz DeepIFR-dan daha çətin imtahanına verib gəlmişsiniz bura. Nəsə, indi tutaq ki, kimsə verə bilər ACC affiliate. Deyir ki, ACC affiliate-sizsə başqa heç nə ehtiyac yoxdur. Apply eləyib qeydiyyatdan keçə bilərsiniz.
Bunların hamısı nə üçündür? Apply eləmək üçün, yaxşı qeydiyyatdan keçmək üçün. Yaxşı, bu work experience form dediyimiz bu hissədir. Yəni, əgər experience ilə gəlirsinizsə, onları doldurmaq lazımdır. Yox, əgər affiliate statusu ilə gəlirsinizsə, onda work experience formu doldurmaq ehtiyac yoxdur. Burada bəzi metodlar var. Admission form deyilən bir form var. Nədir bu admission form? HCC deyir ki, bizdən qabaq hər hansı bir məsələn sertifikata başvurub, oradan qovulmuşsunuzmu, bən olunmuşsunuzmu, yəni disciplinary nəsə bir action olubmu sizə qarşı, o barəsində məlumat vermək lazımdır. Tutaq ki, nə bilim, CIA imtahanında qovdular məni. Onu HCC demək lazımdır. Çünki sonra onun xəbəri olsa biz də bən eləyə bilər. Yaxşı? Bunu admission formda doldururuq. Yəni yəqin ki, hamımızda nə olacaq bunlar? Ondan sonra licensing committee form, bu yalnız kimlər üçündür? Who residing in Russia. Yəni siz Russian version DPIFR vermək istəyirsinizsə, mütləq licensing committee formdan belə bir sənəd almaq lazımdır. Hansı ki, Azərbaycanda buna ehtiyac yoxdur, əgər biz ingilisində veririksə. Və ən əsas isə nədir? Təbii ki, ACC-nin olmazsa olmazı payment. Payment hissələri də artıq kartla edirsiniz, təbii ki. Aşağıdakı metodlarla ödəniş edirsiniz və application formu artıq doldurmuş sayılırsınız. İndi bir həftə, iki həftə ərzində də artıq sizə həm accountu verəcəklər, qeydiyyatınız uğurlu olub yoxsa olmayıb, səbəblər nədir, o haqqında da məlumat verəcəklər və artıq növbəti imtihan sessiyasında qeydiyyatdan keçə bilərsiniz. Portalınızda qeydiyyatdan keçə biləcəksiniz bu kliyib. Bugünkü dərsimiz qısaydı, small introduction idi həm özüm haqqında, həm də kurs haqqında. Deməli, növbəti chapterlardan artıq, növbəti sessiondan etibarən həm artıq DPIFR-ın bir-bir chapterlarına, standartlarına baxarsıq, həm də yavaş-yavaş paper-ın özünə də artıq yavaş-yavaş başlayaq. Dizaynı necədir? Deməli, course structure necə olacaq? Study textimiz ardından olacaq? Revision kitimiz necə olacaq? Study-ni necə tezliklə oxumaq lazımdır? Revision necə işləmək lazımdır? Onun hamısı barəsində növbətdə sizə daha ətraflı məlumat verəcəm. Özünüzə yaxşı baxın. Növbəti sessiyada görüşərik.